Salam, her vaktiniz hayır. Hürmetli vatandaşlarım, Azerbaycanlılar. Bugünkü mövzumuz yine korrupsiya ile bağlı, Azerbaycan halkının başına getirilen belalarla bağlıdır. Bir onu çatdırmak istəyirəm ki, siz bilirsiniz ki, bu qalmaqal, Aşpada olan qalmaqal İspanyalı deputatın Agramont'un istifası ilə nəticələndi və bununla bağlı da Səməd Seyidov Azərbaycana göndərildi. Demək istəyirəm ki, Səməd Seyidov getdi və onu müdafiəyə qalxdı Azərbaycan hakimiyyəti, Azərbaycanda olan bütün deputatlar hamısı bizim üstümüzə tökülüşdülər. Sonra da bəziləri də deyirlər ki, oturmuşsunuz Avropada nə iş görürsünüz? Bu Avropada yaşayan Azərbaycanlıların və sərhədsiz reportyorların, jurnalistlərin əldə etdiyi bir nailiyyət idi ki, böyük bir korrupsiya şəbəkəsinin üstü açılmışdı və bu korrupsiya şəbəkəsinin arxasında biz neçə dəfə demişik ki, İlham Əliyev özü durur və bütün əmrləri İlham Əliyev özü verir və o deputatlar sadəcə oyuncaqdırlar. Bildiyiniz kimi bu Agramont'un İspaniya'ya geri gönderilmesiyle bağlı onun geri döndükten sonra hardasa vicdanı vardı ve o istifa verdi ve bunun arkasınca İspanya hükümeti istifaya gitti. Prezident Rajoy istifasını verdi. İspanya halkından özür istedi ve dedi ki yeni seçilen seçilmemiş ve 360 deputattan 180'i yeni parlamentte olan bir de kadın yazmışam bura Sanchez. Sanchez 2 ile kadar 2020'nin ortalarına kadar ben deyirdim ya, o müvekkati hakimiyet devleti idare edebilir ve seçkiler tayin olunacak. Bununla bağlı da bu korrupsiyanın üstü açılıp cemi cümletanı 4 milyon avro Rajoy hükümeti 4 milyon avro yeyiblər, dağıdıblar və bununla bağlı 30 ildən 52 ilə qədər həbs cəzası gözləyir korrupsiya bulaşmış məmurları və məhkəmə mən əminəm ki, ədalətli qərar çıxardacaq və hər kəs cəzasına çatacaq. Səməd Seyidov Azərbaycandan getdikdən sonra, əgər Azərbaycan hakimiyyəti İlham Əliyev, nazirlər, Xarici İşlər Nazirliyi və 124 deputat bu korrupsiyaya bulaşmamışdılarsa, Azərbaycanı talan etməkdə əlləri yoxudursa, bunlar da istifa verməli idilər. Ən azından bu korrupsiyaya bulaşmış cinayətkarları cəzalandırmalı idilər. Bunlar amma qürur duyurdular. Görün nə qədər alçalmış bir rejimdir ki, bir-birini müdafiə etmək üçün başqa bir cinayətkar axtarırlar və Avropanın cinayətkar olduğunu, korrupsiya bulaşdığını çatdırmaq istəyirlər Azərbaycanlılara ki, yox biz yox, bunlardırlar. Amma korrupsiyanın üstü açılıb və korrupsiya bulaşanlar cəzasına çatıb. Agramont və başqaları və bununla bağlı onların siyasət mədəniyyəti var. Siyasi mədəniyyətləri var. Nə qədər də alçaq olsalar, ləyaqətsiz olsalar, rüşvət xor olsalar, vicdanlarında bir belə yer qalmışdı ki, onlar istifa versinlər. Hətta İspanya hakimiyyəti belə istifa verdi. Yəni, bu o deməkdir ki, Avropalılar nə qədər olmasa da, bu İspanya tarixində birinci dəfədir ki, korrupsiya ilə bağlı cinayət işi açılır və prezident istifa verir. Onun yerinə Sosial Demokrat Partiyasının başında duran başqanı Sanchez gəlir dövləti idarə eləməyə. Bizim hakimiyyətdə necə olur? İlham Əliyev pulları durmadan oğurluyur və bunlar bir-birinə haqq qazandırırlar və heç nə olmamış kimi elə bir ki, yəni dövlət bunlara ona görə ələ keçib ki, bunların əlinə bunlar Azərbaycan talan etsinlər, istədikləri kimi dağıtsınlar və Cümhuriyyətimizin 100 illiyində belə insanları nümayişə çıxdığına görə Azərbaycan xalqını
təmsil etdiklərinə görə, əllərində bayraq, cümhuriyyətimizi quranları belə bunlar əlində portretlərini əllərində tutduqlarına görə həbs cəzasına məhrum edirlər. Azadlıqdan məhrum edirlər və həbs cəzasına məhkum edirlər. Bu bir daha onu göstərir ki, Azərbaycan xalqının müqəddəratı öz əlindədir. Baxın, bu korrupsiya işində, aşpada kimlərin rolu vardı, kimlərin əli vardır, hamısı cəzasına çatdı, qovuldu və getdilər, necə deyərlər, getdilər öz ölkələrində də istifa verdilər və bununla bağlı öz ölkələrində olan hakimiyyət belə İspaniyada istifa verir. Görün, bu mədəniyyətdir. Azərbaycan hakimiyyətində, İlham Əliyevdə və onun ətrafındakı quldurlarda heç bir mədəniyyət, vətənə sevgi, xalqa sevgi yoxdur. Bunlar ancaq repressiyalar, oğurlamaq və daha da fazla oğurlamaq üçün repressiyalarla Azərbaycan hakimiyyətində qalmaq və ümid varam ki, Azərbaycan xalqına buna bir daha susmayacaq. Biz bunu belə sadəcə buraxa bilmərik. Azərbaycandan kənarda olan insanlar, Azərbaycanın içində olan mərd, qəhrəman azərbaycanlılar buna dur deyəcək, dur deyirik və çalışacağıq ki, bir daha bu rejimin xain olduğunu bütün dünyaya çatdıraq. Tək Azərbaycanda yox. Bunu bilin ki, bütün dünya bilir ki, İlham Əliyev elə bir kriminal şəbəkə yaradıb ki, bu dünyaya bir qorxudur. Və dünya ölkələri artıq bununla məşğul olmağa başlayıblar. Avropa, Amerika, bu yaxınlarda Senat Kris'in yaydığı bəyanatı eşitdiniz, gördünüz, tərcümə etdik. Tərcümə etdilər. Azərbaycan dilində də bunu gördünüz. Bu bir daha sübut edir ki, vicdanlı insanlar susmamalıdırlar. Əsasən də bizim ölkəmizdə olan gənclərimiz, hətta mən sizə bir şey deyim, polislərimiz belə susmamalıdırlar. Çünki, gözəl polisim, sən fikirləş ki, sənin övladın o məmləkətdə böyüyür. Yəni, bir övladı siz canlı kimi mi böyüdürsünüz, ya insan kimi böyüdürsünüz? Yəni, tək qarnı tox olsun, qazanç yeri olsun, bəs bu ölkənin gələcəyi, bəs o gəncin gələcəyi, bunun hamısı sizin əlinizdə deyilmi? Övladınıza hansı ölkəni buraxıb gedəcəksiniz? Biz bugün Azərbaycanda özbaşınalıqları, tutatutları, asmaqları, kəsməkləri görürük və buna göz yumuruq. Bunu nə qədər edə bilərik? Yəni, sizin övladlarınızın gələcəyi də mi istəyirsiniz ki, rüşvətlə, korrupsiyayla, övladının yanında gözü kölgəli olmaqla keçsin? Bunu mu istəyirsiniz? Ən birinci, bu mənfur rejimə qarşı polislərimiz, hərbiçilərimiz qalxmalıdır. Çünki polis dövlətin polisidir və dövlətin vətəndaşını qorumalıdır. Dövlətçiliyimizi qorumalıdır. Amma bugün İlham Əliyev qurduğu rejim, Heydər Əliyev qurduğu rejim və onun ətrafında olan bəzi quldur dəstələri Azərbaycanın gələcəyini məhv edirlər. Və həmin o gələcək sizin körpələrinizin gələcəyidir. Sizin övladlarınızın gələcəyidir. Və bizim övladlarımızın gələcəyidir. Biz buna nə qədər sussaq, yeməyimiz var, içməyimiz var, şükür Allaha deyib otursaq, amma siz fikir verin ki, nə qədər insanın Azərbaycanda yeməyi var, içməyi var. Rusiyanın çöllərində, Sibirdə azərbaycanlılar pul qazanırlar. Avropada kamplarda bir qarın çörək axtarırlar. Budurmu bizim qürur duyduğumuz Azərbaycan? Azərbaycan hakimiyyəti bunu salıb, gətirib bizi bugünə çıxardıb. Gözəl vətəndaşlarım, polislər, yəni bu nə qədər çəkə bilər? Siz mübarizə apardıqca İspaniya hakimiyyəti istifa verir. Bundan niyə nəticə çıxartmır İlham Əliyev? Çünki korrupsiya ilə bağlı araşdırmalarda hakimiyyətdə olan hakim partiyanın adı çəkilir və sübut olunub ki, bunlar 4 milyon pul oğurlayıblar, euro oğurlayıblar və 255 min cərimə ödəməlidirlər, pul cəriməsi və 30 ildən 52 ilə qədər həbs cəzaları gözləyir bunları. Buna baxmayaraq,
Bunlar İlham Əliyev kimi vabank getmirlər. Bunun ətrafındakı olan banditlər kimi vabank getmirlər. Pullarını, mallarını qorumaq üçün, daha da çox oğurlamaq üçün bunlar rejim yaratmırlar. Üzür istəyirlər. Hakimiyyəti devr edirlər minister prezidentə və çəkilirlər kənara ədalətli məhkəmənin cəzasını gözləyirlər, cəriməsini gözləyirlər. Bax, bunu İlham Əliyev etmədikcə biz ona diktator deyəcəyik. Biz ona despot deyəcəyik, onun ətrafında toplaşan quldurlara bandit deyəcəyik, quldur deyəcəyik. Başa düşürmüsünüz vəziyyət nə yerdədir? Bax, bunu biz sizə çatdırmaq istəyirik. Və bununla bağlı çatdırmaq istəyirəm ki, Avropalılar, Amerikalılar bunu heç vaxt gəlib bizim üçün etməyəcək. Mifik bir qüvvə gəlib bizi despot İlham Əliyevdən xilas etməyəcək. Azərbaycanlıları tutub cəzalandıran İlham Əliyevdir. Gördünüz, AXCP-çilərə, realçılara, bütün bugün Azərbaycan təcridxanalarında oturan insanların 60-70% günahsızdır. Bunlara şərat, görmədikləri cinayətlərə görə tuturlar. Bu da bir industridir. Türmələr Azərbaycan hakimiyyəti üçün, Mehriban Əliyevanın əsas burada gəliri var, bir industridir. Başa düşürsünüz də, yəni bir gəlir yeridir, industri dedikdə mən. Bir gəlir yeridir. Bütün türmələrdən yığışan pullar, nadzorlar, yemək gedəndə yeməkdən verilən pulların hamısı yığışır Heydər fonduna. Heydər fondunun da sahibi Mehriban Əliyeva və onun qızı Leyla Əliyevadır. Və o pulların da hamısını bunlar offshore firmalara, Dubaya, xarici ölkələrdə istədikləri yerə xərcləyirlər. Bax, budur vəziyyət. Bu günlərdə İspan dilli ölkələrdə çox dəyişikliklər olur. Bildiyiniz kimi Nikaraguada inqilab baş verir. Orada Ortega var, bir dənə despot. 30 ildir, 35 ildir hakimiyyətdədir. Və 86 nəfərə qədər ölü var. 900 nəfər yaralı var. Yəni buna baxmayaraq Ortega 30 ildir diktatordur. Xalq yenə qalqdı ayağa. Qorxmadı. Ölümünə gedir. Yəni İlham Əliyev bu baş verənlərdən nəticə çıxartmalıdır. Azərbaycanı Nikaraguaya, Venezuelaya, nə bilim Suriyaya, İraka, Libiyaya çevirməməlidir. Sadəcə əgər sevgisi, vicdanı varsa istefa verməlidir. Verə bilmirsə də nə isə dəyişiklik etsin ki, Azərbaycanda olan müxalif qüvvələr, vicdanlı, şərəfli insanlar bunu devirsinlər. Bunu devirsinlər, parlamenti açıb buraxsınlar. 1-2 illi indi İspaniyada olduğu kimi 2020-ci ilə qədər müvəqqəti hakimiyyət yaransın, müvəqqəti bir transitional government yaransın və onlar hakimiyyəti 1 il, 2 il idarə eləsin və yeni seçkilər yaratsın, parlament seçkiləri, prezident seçkiləri. Mən düşünürəm ki, Azərbaycanda parlament respublikası yaranmalıdır, çünki prezident bizim ölkəmizdə olur bir kult, insanlar başlayır onun qarşısında baş əyməyə və o da olur diktator. Diktatorluq canında olmayan insan heç vaxt diktatora çevrilmir, amma bizim indi mədəniyyətimizdə prezident qarşısında əyilmə çox populyardır, da bəzi insanlar bunu edirlər. Ona görə də elə etmək lazımdır ki, insanlar bunu etməsinlər. Və parlament respublikası yaransın, partiyalar dövlətimizi təmsil etsinlər, hər partiyadan parlamentdə nə bilim 6, 7, 5, 10 deputat olsun, millət vəkili olsun və dövlətimiz çiçəklənən dövlət olsun. Mənim sözüm İlham Əliyevədir, bu dünyada baş verənlərdən nəticə çıxartmaq lazımdır, nümunə götürmək lazımdır. Nikaraguada insanları qırır Ortega, sən də bunu etməməlisən, durdurmalısan bu represiyaları. AXCP-çilərə, bütün siyasi məhbuslara azadlıq verməlisən, istefa verməlisən, istefa verə bilmirsənsə də imkan yarat, Azərbaycandakı olan bu rejimi devirək və hakimiyyət qurulsun, Azərbaycanın gələcəyi çiçəklənən olsun. Məndən bu qədər, çox sağ olun Azərbaycanlılar, bağrıma basıram, görüşənə qədər.